deyirlər ki, sülh yolu ilə həll ediyor. Deyirəm, yaxşı sülh yolu ilə eləyək, amma eləyək və həll eləyək. Yox, müharibə olmamalıdır. Sonra deyirlər ki, müharibə heç bir nəticə verməz. Yəni, bu məsələlərlə məşğul olanlar hamısı birləşmişdir bizə qarşı. Hamısı Ermənistan tərəfində. Mətbuatda görürdük də, sağ olun. Bilir, çətin idi, çətin zaman idi. Sağ olun ki, siz bu torpaqları siz inşallah şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Başda komandanımız olmalı, siz qaytardınız torpağı. Bizim xalqımız da iradə göstərmişdi. Hamımız inanırdıq. Uşaqlar böyüdü, vətənpərvərlik ruhunda. Ailələrdə, məktəblərdə uşaqlara verilən tərbiyə böyük rol oynamışdır. Yəni, bu torpaqları biz, gənclərimiz sinələrini qabuğa verərək azad etmişdir. Özə ən çox elə birinci mərhələdə bizim şəhidlərimiz oldu. Bu müdafiə xəttlərini keçəndə həm buradan, həm güllə qabağına getmək çox böyük cəsarət tələb edir. Mənim 38 yaşım var.